Assalamu alaikum. Ben SMM 912 Gürofi okuyucusu Kursantbek Sabir Bulaman. Biz SMM kursunu bugün ahırkı dersini tükettik. Özü layıkalarımızı kımayla için start aldık desekten buladı. Herkem bizim projektini kımayla beledi. Eğer de yakışat kımayla bulsak, öz sertifikatlarımızı iki bulamız. Hem SMM için kınaladan tarafı ki, kantitirize tüzüşte, strategiye tüzüşte kınalsa gerek benimce. Şunu ötelerde başta kınalı bürdük. Zayıf tamamen şu video montaj, grafik dizaynı tarafıma zayıf mı? Doğru, tanılış gerek. Benimse şu copywriting taraflamak işlemen de oylasam gerek. Tekstlerini yazışa özü kızık aman. İsimimini bitirgenden keyin özü copywriting boyunca özü online kurslarına satıp alış rejelerim var. Bize şu isimim kursuna gelgenimizden 3 aydan beri şu örgengelerimiz target kılışını, grafik dizayner, montaj, mobile grafiğe, kendilerine sunuki kılış, şunlara da örgendik. Şunun içinde en köp yakınama copywriting oldu. Copywriting'i özüm yaxşı örgənib aldım. Başqalarına nisbətən, başqalarına biləmən, montajlarına biləmən, lakin nisbətən, onlara nisbətən copywriting sahasında özümü yuxarıda biləmən. Mücazla bilən işləşdə köpincə ulan nə istəyib durğanını, ulan nə o tələb et durğanını bizə bilis durub, şuna qara təklif verişimiz gərək. Mücazla bilən işləşdə sadıqlığımızı aşırışımız gərək. Proyekt, hazırca oku mərkəz proyektim var. Şunu yürütəmən. Gələcəkdə yenə proyektlərini köpətiriş niyyətim var. SMM-də ən gərəklisi mənimcə nəticədə bolyaman. Çünki nəticə göstərib bilsək, bizlərə mücazla iş buyuradı, bizə xidmətimizdən faydalanadı. Şunun üçün ən birinci növbətdə nəticə göstərişimiz gərək. Gələcəkdəki maqsadım şu marketoloq olub, özü SMM sahəsində bir agentlik açıb, rəhbəri buluşmaq niyyətim var.